İftara tez bazar və ləzzətli bir toyuq dürüm hazırlamaq qərarına gəldim. Deməli, Ərəbistan lavaşının üzərinə ketçup və mayonezi qarışdırıb, biraz da sarımsaq əlavə edib sos hazırladım. Qırmızı soğan, turşu xiyar və toyuğun sinəsini qızardıb əlavə etdim. Tosterdə bunu isidə bilərsiniz, ya da ki, belə adi şəkildə yeyə bilərsiniz. Dadı çox ləzzətli idi. Adi lavaşdan 1000 dəfə ləzzətli idi deyə bilərəm. Bu resepti yaddaşa verməyi və bəyənməyi unutmayın. Hər kəsə xoş olsun.